Sayqa ilə verilişini İnqorokva adına yüksək texnologiyalı universitet klinikası, Artex plasterları, Bompani məişət avadanlıqları, Güvən taksi, Andromed klinikası, Düyməci jurnalı və Azmedia az saytının sponsorluğu ilə izləyirsiniz. Afaq Aslan plastik əməliyyatlardan sonra ilk dəfə sayqa ilə də. Ən cüzi bir şeyi özümə kompleks eləyənə daha da cəsarətli geyimlərlə şəkillər çəkdirəcəm. Mahnı kommersiya məqsədi daşımalıdırmı? Ruhuna yaxın olan mahnıları ifa eləyəndə daha göz alınır. Dəstək hər birimizə lazımdır. Onun üstündə zəhmət çəkməsən təbii ki, alınmayacaq. Yaxşında dalınla danışırlar, pisində dalınla danışırlar. Afaq Aslanın hansı sözü sayqa cahidi özündən çıxartdı? Gelişimizin sonuna kadar dözmüşəm sən. Aha, sən mənə, mən sənə. Mikrofonu götürüb canlı ürəyindən nə keçirsə, heç olmasa bir ifa edir. Mən yaman sataşırsam. Birazdan sayqa ilə. Təşəkkürlər. Ədalətin budur dünya. Qərbi Azərbaycan instrumental ansamblu və mən də səni salamlayıram. Və əlbəttə ki, qrupun rəhbəri Coşqun. Təşəkkür edirəm, Sayqa xanım. Salamlayırıq, sağ ol. Hər birinizi də mən salamlayıram və deyirəm ki,
xoş gördük əzizlərimiz. Saygı ilə bu günləri ilk qonağımı dəvət edəcəm. İlk qonağım kimdir? Ansambl da hazır olsun. Bəli, hazır. İlk qonağımı dəvət eləyək. Bu Təbrizdən gəlibdir. Özünüz bildiyiniz kimi Saygı ilə proqramında bir çox, yəni çox insanlar baxır, çox yerlər baxır. Amma nə gözəl ki, nə gözəl ki, Təbrizdə də bizi baxanlar var, seyr edənlər var. Biz oradakı tamaşaçılarımızın da hər birini salamlayıram və demək istəyirəm ki, bugünkü ilk qonağımı da elə Təbrizdəndir. Təbrizdən Əli Novruzi. Təşəkkürlər. Xoş gəlmişsiniz. Çox sağ olun, Sayqa xanım. Mən birinci növbədə gözəl Allahımızın adı ilə hamımıza salam deyirəm. Təşəkkür edirəm, təşəkkür edirəm. Və növbəti qonağımı dəvət eləmək istəyirəm. Növbəti qonağım da, belə deyək də, harada bir problem yaşanırsa, deyir, mən problem yaratmadım ki, mənim gözəlliyimdən paxıllıq eləyirlər və problem yaradırlar. Özlə qeyd edeyim ki, bəlkə də indi saytları oxuyanlar bilirlər, yəni izləyənlər bilirlər. Yenicə əməliyyatdan çıxdım və ilk olaraq bizim proqrama qatıldı. Beləliklə, Afaq Aslan! Yəni, belə qucaqladım, öpdüm, amma yaralara problem yaranmadı ki. Yox, yox, yox. Hə, mişkür. Əsas odur ki, problem yaratmayaq. Və növbəti bir qonağımız da var. Növbəti qonağımı da dəvət eləmək istəyirəm. O da gözəl ifaçı. Bəlkə də bir çoxlarınız onu daha yaxşı tanıyırsınız, amma tanımayanlara da biz daha yaxından tanıtdırmaq istəyirik. Beləliklə, Ruslan Zayıdov. Bir qonağı da dəvət eləyək, sonra qəşəkəşə söhbət eləyək. Hə? Eləyək. Oldu. Elə isə növbəti bir qonağımı da dəvət eləmək istəyirəm. Ansambl qəşəkəşə ifa eləyir. Çünki o xanımın səsini sevənlər çoxdur. Aynur Süleybanlı. Hər birinizi elə buradan yenidən bir daha salamlayıram və demək istəyirəm ki, xoş gəlmişsiniz. Bilirəm ki, söz söhbətlər hər halda Afaqdan söhbət gedirsə boydan boyadır. Çünki bir çox yeni açıqlamalar verəcəklər. Əməliyyatdan sonra ilk veriliş bura gəldin, deyil? Əməliyyatdan sonra, hə, ilk verilişim sizin verilişinizdir. İnşallah ki, belə deyək də, yeni mahnı ifa olunanda deyirlər, ayağı sayalı olsun, düşərli olsun. İnşallah ki, sənin də əməliyyatların düşərli olsun. Düşərli olar. Artıq mən deyərdim ki, uğurlu alınıb da əməliyyatların hamısı. Yəni ki, bu ilk növbədə buradan həkimə təşəkkür eləmək istəyirəm ki, yəni eyni zamanda bir neçə əməliyyat elədi mənim üçün komplet əməliyyat. Hə, mən bilirəm ki, bir neçə əməliyyat bir yerdə oldu. Və hamısı da Allaha çox şükür ki, uğurlu alındı. Nələr idi? Yəni, belə də indi düzdür, efirdən o şəkillər göstərilməsə də, saytlar maşallah, bütün şəkillər göstərilər. Yəni, yenə də mi çatışmayan nəsə vardı ki, onu düzəltdi? Yox, mən neçə ildir mənə narahat eləyən dodağımda biopolimer var idi, onu götürdü aradan. Burun, birinci dəfə uğursuz burun əməliyyatı keçirmişdim, onu korreksiya elədi, düzəltdi. Buxaq, bir də mama plastika. Bəli. Bəsə, indi şəkillər çəkdirəndə nətər olacaq? Artıq daha özgüvənli çəkdirəcəm şəkilləri. Onsuz da özgüvənli çəkdirirdim. Yəni, indən belə daha da cəsarətli geyimlərlə şəkillər çəkdirəcəm. Amma hər halda o şəkillər paylaşımlar olunandan sonra, əməliyyatdan sonra da hər zamanki kimi söz-söhbət yenə səngimədi. Səngimədi.
Ümumiyyətlə, mən fikir vermişəm ki, mənim adım harada varsa, orada söz söhbət əksik olmur. Yəni, bizim insanlar, mən artıq özümə söz vermişəm, Saiqa, əvvəllər hər şeyə əsib coşurdum, tez reaksiya verirdim, indi artıq başını buraxmışam. Çünki baxıram ki, onsuz da yaxşında dalınla danışırlar, pisində dalınla danışırlar, uğurlu insanda dalınla danışırlar, uğursuzunda. Əsas odur ki, əməliyyatlarımdan razıyam, həkimimdən razıyam, klinikadan çox razıyam. Yəni, sağ olsunlar ki, yüksək səviyyədə hər şeyi icra elədilər. Hətta klinikanın siması da oldun. Bəli, 2019-cu ildə. Uzun illərdir, doğrudur, mən o həkimə müraciət eləməmişəm özüm üçün heç bir vaxt. Bəlkə də eləməliydim, eləməmişəm, onu bilmək olmaz. Amma hər halda o çox yaxın dostlarımdan biridir, Dilqəm doktor. Mən onu salamlayıram. Bəli, mənim doktorumuzu salamlayıram. Bütün işləri də hamısı göz önündədir. Uğurludur və mən deyərdim ki, əslində özü üçün sima seçib ki, yəni məhz öz uğurlu əməliyyatlarını ictimaiyyətə, cəmiyyətə mənim üzərimdə eləyərək göstərir. Yəni, mən artıq... Amma mən sənə bir açıq etiraf edeyim, elə tamaşaçılara da etiraf hər zaman edirəm, mən çəkinmirəm heçinə də. Bir dəfə özümü belə toparladım ki, bu qədər dieta filan, arıqlayıram, biraz keçir. Özümü çox qəşəng hiss eləyən kimi həmin dəqiqə kökəlirəm. Bəs gedim mən əməliyyat olunub. Dilqəm doktor dedi ki, mən öz kabinetimdən səni durum özüm qovum, yoxsa sən özün durub gedirsən. Mən də dedim, niyə ay doktor, niyə? Dedi, get, arıqlayandan sonra gələrsən. Niyə axı, niyə bu qədər belə dəhşətli dərəcədə? Ona görə, amma hər halda necə olmasına asılı olmayaraq, mən o doktoru sevirəm, çox dəyərli dostlarımdan biridir. Afaq Aslan plastik əməliyyatlardan sonra ilk dəfə Saiqa ilə də. Ən cüzi bir şeyi özümə kompleks eləyənə. Mahnı kommersiya məqsədi daşımalıdırmı? Ruhuna yaxın olan mahnılar ifa eləyəndə daha gözəl olur. Dəstək hər birimizə lazımdır. Onun üstündə zəhmət çəkməsən təbii ki, alınmayacaq. Afaq Aslanın hansı sözü Saiqa Cahidi özündən çıxartdı? Verilişimizin sonuna qədər dözmüşəm sən. Sən mənə, mən sənə. Mikrofonu götürüb canlı ürəyindən nə keçirsə, heç olmasa bir kuplet ifa edir. Mən yaman sataşırsam. Birazdan Saiqa ilə. İllərlə davam edən xəstəliyinə mübarizə aparırsınız, artıq xər çəkməyə və vaxt itirməyə dəyməz. Gedəcəyiniz tək ünvan, Qoça İngorok adına, yüksək texnologiyalı universitet klinikada. Burada ən müasir avadanlıqlar, ağıllı robot texnologiyaları, böyük qan bankı, rəqibsiz laboratoriya və peşəkar tibb personalı sağlamlığınızın keşiyinə dayanacaq. Qoça İngorok adına, yüksək texnologiyalı universitet klinikasında bir çox xəstəlik tamamilə sağaldılır. Ünvan Gürcüstan, Tiflis şəhəri, Sinan Dali 9. Oynaqlarda ağrı, şişkinlik, hərəkət məhdudiyyəti insanın həyat keyfiyyətini pozur. Bu problemləri aradan qaldırmaqdan ötürü artıq Artex ağrı kəsici plasterları sizin xidmətinizdədir. Artex plasterının unikal komponentləri 43 dərəcəyə də isinərək oynaqların qan dövranını yaxşılaşdırır, infraqırmızı şualara çevrilərək zədələnmiş toxunmaya keçib bərpasını sürətləndirir və fiziyoloji pozğunluqların aradan qaldırılmasını təmin edir. Artex – ağrısız hərəkət. Apteklərdən soruşun. İşlərimin çoxluğu ilə əlaqədar övladımı vaxtı-vaxtında bağçaya aparıb gətirə bilmirdim. Rəfiqələrimin tövsiyəsi ilə Ulduz 11-8 güvən taksinin dayə xidmətindən istifadə etdim. Peşəkar dayələrin nəzarəti altında övladım vaxtı-vaxtında bağçaya gedir. Güvən taksidən müştərilərə şad xəbərimiz də var. Mobil tətbiqdən istifadə edərək müştərilərin balansına bonuslar yüklənir və bu, hər hansı bir gedişdən pulsuz istifadə edə bilər. Güvən taksi artıq təcrübəli, sığortalı, təlim keçmiş, ayıq sürücülər sizə xidmət edəcək. Ən əsası da onlar sizi güvənli şəkildə ünvanıza çatdıracaq. Qiymətlər də sizin cibinizə münasibdir. Kim 100 il yaşamasa, günah onun özündədir, deyiblər. Lakin indiki dövrdə sağlam və uzun ömürlü olmaq o qədər də asan deyil. Şəkər, xərçəng, xolesterol, kardioloji və s. bu kimi xəstəliklərə tüğyan etdiyi günümüzdə sağlamlığınızı necə qorumaq? Daha sağlam yaşamaq üçün hara müraciət edə bilərsiniz? Elə isə diqqətiniz.
bizdə olsun. Sizə əziyyət çəkdiyiniz bütün xəstəliklərdən qurtarmaq üçün 2009-cu ildə fəaliyyətə başlayan İngorokva adına Yüksək Texnologiyalı Universitet Klinikası köməkli edəcək. Tiflisdə, şəhər mərkəzinin yaxınlığında yerləşən Yüksək Texnologiyaların Tibbi Mərkəzi Universitet Klinikası Gürcistanın ən böyük xəstəxanalarından biridir. Zaqafqaziyada ilk dəfə xərçək xəstələri üçün unikal imkanlar Avropa və Amerika standartları ilə ən yüksək təhlükəsizliyi standartları ilə müalicə də məhz burada həyata keçirilir. Yüksək Texnologiyaların Tibbi Mərkəzi Universitet Klinikasında çalışan yüksək ixtisaslı həkimlər daim sizin xidmətinizdədir. Sağlam və daha uzun ömürlü olmaq istəyirsinizsə, doğru ünvana, doğru peşəkarlara müraciət edin. Aynur xanımla davam elətdirmək istəyirik. Necəsiz? Xoş gəlmişsiniz. Sizə üçün də deyilmək istəyirəm. Və belə deyək də, siz də Afaq xanım kimi bu qədər, yəni, ürəklisiniz, əməliyyata girərsiniz, ya yox? Əməliyyata yox, əməliyyatlara. Yox deyirəm, amma bəlkə də ehtiyac olsa eləyərəm. Hə, ehtiyac duymursunuz. Hə, ehtiyac duymursunuz. Nə gözəl. Mən yeri gəlsə heç ehtiyac duymuram. Nəyə görə? Çünki belə də rahatam. Düzdür, arıq olsaydım bəlkə daha yaxşı olardı. Kompleks amma, ha yox, kompleks məsələsi yoxdur. Belə də yaxşı. Eyni şeyi mən buradan, yəni ki, bu estetik əməliyyatlardan nəyə gətirmək istəyirəm? Mahnılarda da elədi. Sənətdə də elədi ki, elə insan var ki, bir mahnının üzərində bir il, iki il çalışır, ay orasını düzəldim, burasını düzəldim, çox gözəl, çox gözəl. O, heç bir də görsən ki, o belə ifa olunur və yaxud da qalır. Eləsi də var ki, elə girir, məsələn, deyirəm, 15 dəqiqə girdim, oxudum, çıxdım, düzdür, mən o elə onun tərəfdarı deyiləm. Sayqa, estetika özü gözəllik deməkdir də. Yəni, mən düşünürəm ki, gözəllik kişiyə yox, qadına xas olan bir şeydir də. Mən elə gözəllik bir insanım qadına da kişiyə də xas olan şeydir. Yox, kişi gözəl olmaz. Kişi yaraşıqlı olar, kişi karizmatik olar, amma kişi gözəl olmaz. Qadın gözəl olar. O yaraşıqlı deməkdir. Mən elə bir insanam ki, mən ən cüzi bir şeyi özümə kompleks eləyənəm. Və hətta gözəl qadın görəndə, mahnıda necə? Gözəlliyin içində belə gözəlliyi axtarım. Mən özüm, məsəl üçün, hərdən kimsə deyəndə ki, məsəl üçün, Afaq şarımlı xanımdır, gözəl xanımdır, mən onunla da belə özüm-özümdə qüsur axtaran insanam. Bəs mahnılarında necə? Yaxşı, bu vücudunda aydındır, bildik. Mahnılarımda da elə vasvasıyam, titizəm. Yəni ki, bir yeri xoşuma gəlmirsə, o ki, yerin üstündə bəlkə bir 10 dəfə işləyirik ki, bunun burası belə olmalıdır, belə olmalıdır deyil. Yəni, xarakterim elədir. Yəni, ən gözəl şeyin içində belə gözəlliyi axtarıram. Ruslan, sizdə necədir vəziyyət bəs mahnılarda? Ümumiyyətlə, Sayqa xanım, sizi, qonaqlarımızı salamlayıram, bizi izləyən televiziya tamaşaçılarını salamlayıram. Təbii ki, mahnılar insanın ruhuna yaxın olanda, adətən ruhuna yaxın olan mahnıları ifa eləyəndə daha gözəl olur. Mən ümumiyyətlə musiqini janrlara bölmürəm. İstər muğam olsun, istər Azərbaycan klasik əsərləri olsun, istər türk mahnıları olsun. Ümumiyyətlə, mahnılar gözəl olanda ifaçılığını gözəl qəbul edib, gözəl oxuya bilir. Təbii ki, amma ifadan da çox şey asılıdır. İfadan da asılıdır. Mənə elə gəlir ki, elə bəstəkardan da, şairdən də, aranjmançıdan da. Yəni, bunlar zəncirvari bir-birinə bağlı olan bir şeylərdir. Təbii ki, ümumiyyətlə, son zamanlar mən mahnılar izləyirəm. Adətən çox mahnıları sampler səslərdən, sintezatorun səslərdən yazdılar. Mən təbii ki, bir neçə mahnılar yazdırmışam, onların hamısını canlı alətlərlə, hətta skripkalara kimi. Aha. Elə isə onlardan birini ifa edin. Başlıca, gözəl Buyurun. Bir mahnı bu yaxınlara dərsə gətirir. Ümumiyyətlə, Azərbaycanı bölgələrə bölmürəm, amma mən masaldan olduğum üçün təbii ki, bir gözəl masallı haqqında gözəl bir mahnı ifa eləmişəm. Ay, bax, mən bilmirəm nədir. Mənim bu veriliş açılan gündən elə həftəmin qonağı olmur ki, məhz ya masallıdan olsun, ya Cəlləbaddan olsun, mütləq formada oradan bir nəfər olur da, mütləq formada. Buyur, buyur, əzim. Çatdın qucağında qayğı bildi nədir sayəndə masallı Məhəbbətin varacaq məndə masallı Nə gözəl idi görən səndə masallı Böyüb biz başa çatdın qucağında qayğı bildi nədir sayəndə masallı Müzik
Bakı haqqında o qədər mahnı yoxdur ki, masallı haqqında o qədər mahnı var. Çünki masallıda elə bir hər ailədə bir dənə oxuyan olur, mütləq formada. Biz ümumiyyətlə, Sayğı xanım, mən Bülbül adlı orta ixtisas musiqi məktəbində təhsil almışam, müəllimlərimi salamlayıram. Bizim ümumiyyətlə Masallı rayonunda, Canıb bölgəsində bizim ocağımız özü bir musiqi beşiyi olub. Mənim üzr istəyirəm babam, babamın qardaşı, atam, əmilərim, bütün nəsil demək olar ki, onda demək ki, sizin nəslindən bizim proqramımızda qonaqlar olub. Əmim olub, atam olan Zahid. Hə, əminizdir sizin. Nə gözəl. Çox sağ olun. Onu bax, bilmirdim. Çox yaxşı. Əli. Can. Elə bilmə ki, səni unutmuşuq. Yox. Çox çətinlə baxıram gözəl müğənnilərimizə. Həlbəttə. Təbrizdən də dediyim kimi, biraz bundan öncə bir söhbət edirdik, həddindən artıq qonaqlarım olubdur, müğənni qonaqlarım olubdur. Onlardan da biri sən idin və hətta bir müddət bundan öncə yenə bizimlə bir yerdə idin. 6 ayda başlatın, 5-6 ayda. Orada necədir, mahnını hazırlayanda, yazanda çoxmu vaxt tələb eləyir? Bilirsən, Sayqa xanım, dostlarımız hərəsi öz ürək sözlərini dedilər. Bu, bir müğənni istəyir, başlayır iş görməyə. O, bax, əvvəl gərək görə özündən nə mənə istəyir, istəyir nə inəsin. Bəqə olu, siz demişsən, bir mahnik istəyirsən, bəstəliyəsən, onun üstündə zəhmət çəkməsən, təbii ki, alınmayacaq. Alınsa da uğurlu olmaz. Onun aranjumanı da gözəl olmalıdır, şairi də gözəl olmalıdır, bəstəkarı da gözəl olmalıdır, hər zadı gözəl olmalı. Mən bilirəm ki, siz bu sənətə sevginizdən irəli gəlirdi. Çünki qazanc üçün və yaxud da yaşam üçün sizin başqa işiniz var. Amma sadəcə olaraq bu sənəti sevdiyinizdən üzərində daha çox əsirsiniz. Hamı belə olmalıdır, Sayqa xanım. Hər kəs ürəklə sevgi ilə işə gəlməlidir. Gəlir mənbəyi kimi baxmamalıdır. Baxmamalıdır. Çünki gəlir mənbəyi kimi baxsa, hər nə zövqüsüz də ola bilər. Amma ürəklə, sevgi ilə gəlməlidir. Dinləmək istəyirəm. Buyurun. Mən gözüm üstə, mən dostlarımız şən mahnılar oxuyur. Mən bilirik ki, mahnı oxuram. Eşitdim, evlənmirsən. İnşallah ki... Doğda, evlənib. Yox, elə belə mahnıdır, da oxuyuram. Mahnı kommersiya məqsədi daşımalıdırmı? Dəstək hər birimizə lazımdır. Afaq Aslanın hansı sözü Sayqa Cahidi özündən çıxartdı? Hər gelişimizin sonuna qədər dözmüşəm sən. Sən mənə, mən sən əkrafonu götürüb canlı ürəyindən nə keçirsə, heç olmasa bir kuplet ifa edir. Mən yaman sataşırsam. Birazdan Sayqa ilə. Əsr İtalyan məişət avalanlığına sahib olmaq istəyirsinizsə, Company mağazasına üzvdür. Rəngarəng və retro stilli soyuducular. Super dizayna malik qaz plitələri. Əsr İtalyan sobaları. Sürətli yumaya malik paltar yuan maşınlar. Paslanmayan polad kranlar. Əsr İtalyan moykaları. Bütün bunlar yalnız Company-də. Hər gün eyni xəbər saytlarına daxil olmaqdan bezmisiniz? Yazılan yanlış xəbərlər sizi məyus edir? O zaman sizi ən son xəbərlərin tək ünvanı olan Azmedia Az saytına dəvət edirik. Siyasətdən, şov biznesə, müharibədən, cinayətə, sağlamlıqdan, texnologiyaya, idmandan, valyutaya, məlumatlanmaq istədiyiniz hər bir mövzuda sizə kömək edə biləcək tək sayt.
Oğlanlar və qızlar, xəbəriniz var? Düyməcik Uşaq Jurnalı görüşünüzə gəlir. Burada siz əlifbanı, saymağı, ingilis və rus dillərini öyrənəcəksiniz. 60 səhifəlik jurnalın hər sayında ibrətli nağıl, şən tapşırıqlar, ölkələrə səyahət, planetlərlə tanışlıq, heyvanlar və bitkilər barədə məlumatlar, analara məsləhət, texnoloji yeniliklər də var. Düyməcik oxuyub, jurnalın içində 16 səhifə rəngləmə, çoxlu hədiyə kuponları da var. Andromed Klinikası yüksək ixtisaslı həkimlərin və müasir standartlara cavab verən laboratoriyaların tək ünvanıdır. İlk gündən pasientlərin rəğbətini qazanmış və güvən yerinə çevrilmiş ünvan Andromed Klinikası. Andromed Klinikasının peşəkar həkimləri daima sağlamlığınızın keşiyindədir. Andromed Klinikası Mərdəkan qəsəbəsi və Bakıxanovda mərkəzləri var. Bu klinikaya ay ərzində ən azı 20-yə yaxın xarici ölkələrdən xəstələr müraciət edir. Klinikanın baş həkimi 28 illik iş təcrübəsi olan, xarici konfranslarda iştirak edən ali dərəcəli həkim, androloq, dermatovenerolog Cəfər Quliyev Mirzəli Andromed Tibb Mərkəzinin təsisçisidir. Ünvan Mərdəkan qəsəbəsi Yisenin küçəsi, telefon nömrəsi 050-747-5757, 055-680-2492. Her şeyim değirdin ey ya, sayende uçuldu dağıldı dünya. Gözümü ağlar koydun, könlümü ağlar, sevgimi hissimi bile bile yar. Sen dünyam her şeyim değirdin ey ya, sayende uçuldu. Shit.
ağlar. Sevgimi, hissimi bile bile yar. Sen dünyam, her şeyim değirdin ey yar. Sayende uçuldu, dağıldı dünya. Gözümü ağlar koydum, könlümü ağlar. Sevgimi, hissimi bile bile yar. Sen dünyam, her şeyim değirdin ey yar. Sayende uçuldu, dağıldı dünya. Dünyam yok, hayallerim yok. Sen yoksan ümidim, dualarım yok. Sen yoksan benimle zulmüyle dolu. Karanlık dünyam var, sabahlarım yok. Teşekkürler. Çok ben niye bu kadar kalbime değdi? Saygı hanım, aslında ben bu mahnını okumuşam, öz hayatımda olmayıb. Ama ha, onu bildim ki, bir çoxlarının hayatında olabilir. Şükür çünkü ki olmayıb. Çünkü ben okumak, yani musiqidə, belə deyim, çox sevgi janrına hə, çox oluram. Bir sevgi, bir də vətən mahnıları bu iki janrdan sonra. Aynur, çox, demək olar ki, efirə də çox az-az çıxırsınız. Demək olar ki, çıxmırsınız. Yoxsuz. Ama belə deyək de, yalnız toylarda filan, yani bu da təbii ki bu da normal olmalıdır. Ama bunlara rəğmən özünüz üçün müəllif mahnıları yazdırırsınız mı? Mənim atam bəstəkardır. Yani musiqiçi ailəsində doğulmuşam. Ələsgər Süleymanlı. Hal-hazırda onun mahnısıyla gəlmişəm. Yeni bir mahnıdır. Qurban olum, qurban sənə. Sözləri Xuraman xanım vəfanındır. Nə gözəl. Aranjumanı Rövşən Yusubov edib. İnşallah qismət olsa ifa edəcəm. Əlbəttə qismət. O nə deməkdir? Buyurun. Təşəkkür edirəm. Gelişini söyle görün, kurban olum kurban sene. Hasretin lap yordu beni, kurban olum kurban sene. Gelişini söyle görün, kurban olum kurban sene. Hasretin lap yordu beni, kurban olum kurban sene. Küleye sir serin serin, hayalım deryadan derin. Gözümün üstüdür yerin, kurban olum kurban sana. Küleye sir serin serin, hayalım deryadan derin. Gözümün üstüdür yerin, kurban olum kurban sana. Thank you.
işkencedir hayat sensiz. Sevincim çay, derdim deniz. Sen de günüm olur gemsiz. Kurban olum, kurban sana. Külay esir, serin serin hayal. Güzel bir ifaydı. Yani bunu itiraf etmeye lazımdı. Ümumiyyətlə, belki ona göre deyirlər ki, elə ifaçılar var, elə müğənnilər var ki, onlar çox zaman üzdə olmurlar, görünmürlər. Amma doğrudan da böyük işlər görürlər. Və mən bilirəm ki, siz də elə o yəni səpkidə çalışanlardan birisiniz. Və hətta duet olaraq, yoxsa səhnəni bölüşmüşdünüz. Alim Qasımovun Fərqanə xanımla. Səhnə bölüşmək deməzdim, orada bək vokal olmuşam. 2017-ci ildə Fərqanə xanımın konsertində. Yəni, onlarla yenə əməkdaşlığınız filan var mı? Xeyr, ondan sonra olmayıb. Rüstəm Zeynalın da tələbəsi olmuşam mən, Şeron qrupu Rüstəm Zeynallı. Onlarla bir neçə vaxt. Mən də salamlayıram buradan Rüstəm müəllimi. Bir neçə müddət bir yerdə çalışmışıq da Rüstəm müəllimi. Siz indi kimlənsə çalışırsınız mı? Yəni, nəsə iş görürsünüz? Xeyr, hal-hazırda tək fəaliyyət göstərirəm. Tək çətin deyilmi yəni? Təbii ki, çətinliyi var. Ümumiyyətcə, bu sənətin çətinliyi var. Yəni, dəstək hər birimizə lazımdır. Ailəm dəstək olur, sağ olsunlar. Sənət yoldaşlarımız dəstək olur, sağ olsunlar. Uşaq var mı? Bəli, bir oğlum var. Bir oğlum. Neçə yaşında? 14 yaşı var. 14. Ay, maşallah, iş deməz. Təşəkkür edirəm. Kimin az yaşlı uşağı var? Bilirəm, o heç, 8 uşağım var.
Əli yeni ailə qoyub, qrupda hələ övladı yoxdur. Sən? Səndən soruşmadım, deyən səndəki, Allah. O... Mən özür istəyirəm, olmayanlar Allah nəsib eləsin. 8 yaşında oğlum var, ikinci sinifdə oxuyur. Demək ki, bugünkü bizim əsas, belə deyək, sizə düşür bu hədiyə. Bilməci jurnalı haqqında biraz məlumat vermək istəyirəm. Həddindən çox əyləncəli, örgənələcək bir jurnaldır. Çünki burada həm istənilən formada rəsimlər var, ki bu rəsimlərdən uşaqlar çox sevirlər belə şeyləri. 2 yaşından 12 yaşına qədərdir bu jurnal. Ondan sonra ingilis və rus dillərində də burada məlumatlar var. Örgənmək üçün daha nə lazımdır ki? Hətta belə yemək menyuları var, nağıllar var. Gördüyünüz bu nömrələrə müraciət edə bilərsiniz. Və bu jurnal sizə pulsuz olaraq evinizə çatdırılacaqdır. Mən bunu da sizə hədiyə eləmək istəyirəm, uşağınıza verərsiniz. Elə isə bir mahnı elə sizdən alaq. Çünki, bax, ailəli, həm ailəli, həm övladlı bir nəfər tapmışıq da. Çox sağ olun. Nəhayət ki. Birin uşağı maşallah böyüdür, birin hələ övladı yoxdur. Səndən danışmaq istəmirəm. Sən hələ fotosesiya eləyirsən. Hələ getməyə vaxt yoxdur. Hələ getməyə vaxt yoxdur. Oynaqlarda ağrı, şişkinlik, hərəkət məhdudiyyəti insanın həyat keyfiyyətini pozur. Bu problemləri aradan qaldırmaqdan ötürü artıq Artex ağrı kəsici plasterları sizin xidmətinizdədir. Artex plasterının unikal komponentləri 43 dərəcəyə dək isinərək oynaqların qan dövranını yaxşılaşdırır, infraqırmızı şualara çevrilərək zədələnmiş toxunmaya keçib bərpasını sürətləndirir və fiziyoloji pozğunluqların aradan qaldırılmasını təmin edir. Artex – ağrısız hərəkət. Apteklərdən soruşun. İşlərimin çoxluğu ilə əlaqədar övladımı vaxtı-vaxtında bağçaya aparıb gətirə bilmirdim. Rəfiqələrimin tövsiyəsi ilə Ulduz 11.8 güvən taksinin dayə xidmətindən istifadə etdim. Peşəkar dayələrin nəzarəti altında övladım vaxtı-vaxtında bağçaya gedir. Güvən taksidə müştərilərə şad xəbərimiz də var. Mobil tətbiqdən istifadə edərək müştərilərin balansına bonuslar yüklənir və bu, hər hansı bir gedişdən pulsuz istifadə edə bilər. Güvən taksi artıq təcrübəli, sığortalı, təlim keçmiş, ayıq sürücülər sizə xidmət edəcək. Ən əsası da onlar sizi güvənli şəkildə ünvanıza çatdıracaq. Qiymətlər də sizin cibinizə münasibdir. Andromed Klinikası yüksək ixtisaslı həkimlərin və müasir standartlara cavab verən laboratoriyaların tək ünvanıdır. İlk gündən pasientlərin rəğbətini qazanmış və güvən yerinə çevrilmiş ünvan Andromed Klinikası. Andromed Klinikasının peşəkar həkimləri daima sağlamlığınızın keşiyindədir. Andromed Klinikası Mərdəkan qəsəbəsi və Bakıxanovda mərkəzləri var. Bu klinikaya ay ərzində ən azı 20-yə yaxın xarici ölkələrdən xəstələr müraciət edir. Klinikanın baş həkimi 28 illik iş təcrübəsi olan, xarici konfranslarda iştirak edən ali dərəcəli həkim, androloq, dermatovenerolog Cəfər Quliyev Mirzəli Andromed Tibb Mərkəzinin təsisçisidir. Ünvan Mərdəkan qəsəbəsi Yisenin küçəsi, telefon nömrəsi 050-747-5757, 055-680-2492. Hər dəfə proqramımızda gördüyünüz kimi masamızın üzərində Ulduz 11.88. Mən özüm şəxsən Ulduz 11.88-dən dəfələrcə istifadə elədim və çox məmnun qaldım. Mobil tətbiqdən sifariş edən müştərilərin balansına bonuslar yüklənilir və onlar hər hansı bir gedişi pulsuz istifadə edə biləcəklər. Buyur. Sayın xanım, gözəl ansamblu salamlayırıq. Qərbi Azərbaycan qrupu. Ekspromt bir gözəl nəğmə oxuyacaq. Zeynəb xanımın bizim sənətkarımızın gözəl bir əsəri. Buyurun, lap yaxşı. Gəl al qanamı. Buyurun, mikrofon. Badamı, badamı Yüreğime közü düşür
Təşəkkürlər, gözəl. Afaq, deyirdim ki, qatılmaq istəyirsən, canlı ifa eləyəsən bunlarla birlikdə. Problem yoxdur. Mikrofon götür. Mən oxuram. Ha? Yox, mikrofon götür, canlı ürəyindən nə keçirsə, heç olmasa bir kuplet ifa ilə xayiş edirəm. Ansamblumuz da yerli yerində. Hansı notdan desən, o notdan da ifa edəcəklər. Buyur, afaq. Dokunsam, ağlar mısın? Düşünüp o yılları bir dokun, binah işittim senden. Bu kadar kolay mıydı vazgeçmek benden? Öz mahnını oxuyarsan, problem deyil. Əsas bax belə oxumaqlardır. Elə deyil, Əli? Ekspromt, hə? Məşğulzasız ekspromt. Əli, sizdə, bildim, yəni o təbii, canlı, əlbəttə ki, öz yerində. Amma, məsələn, Azərbaycanda son illərdə daha çox dəbə düşüb ki, müğənni özü mahnını bəstəliyir, indi ya indi haradansa götürür kanta filan, onu öz boyunlarına deyə bilmərəm. Sözləri də yazır, imkanları olsa aranjirovqan da eləyərlər və özləri də oxuyurlar. Bunlar hamısı artıq xərclərin qabağına almaqdır da, aranjman da pulu cibində qalır, bəstəkan da pulu cibində qalır, söz da pulu cibində qalır. Bilirsiniz, əgər yaxşı bacarırsa problemi yoxdur. Yəni, əgər bir müğənni söz yaza bilir ya, bəstəyə bilirsə, məsələn, Şahin Selami kimi Türkiyədə o əslən problem yoxdur. Ya sərdə hər kəs ola bilir, amma pulun qabağını almaq üçün işləyirsən ki, pul çıxmasın, alınmasa yox, o ola bilir. O yaxşı deyil. Amma bacarırsan problem yox. Siz bacarsınız? Yox, mən bacarım. Nə söz yazmaq bacarırım. Amma indi ifa eləyəcəyiniz sözlər musiqi kimindir. Və bil, bunu deyin. Sonda bir dənə də sualım olacaq sizə. Bunu deyin sonra. Mən iki nəfərlə işləyirəm. Bir Butay Azərbaycanda, bir Təbrizdən bəstəkarımız var. Burada Fərahim Sadıq. Bizim belə, nə bizim elə sizdir, bizdir, fərqimiz yoxdur. Gözəl bəstəkardır. Yəni, Alim Qasımovla, ya Çinarə xanımla, bir çox böyük-böyük müğənnilərlə, Nasbəri xanımla işləyir. O, bəstəliyib, birinci oxuduğum mahnını o bəstələmiş. Sözləri də Leylə xanımla, Leylə Mətin. Və indi oxuduğum şən mahnıdır, mənə çox yaraşırsan. Kim yaraşır? Bax, sağında bir gözəl, solunda bir gözəl, qarşında da ki, əmr. Çox gözəl, Allah saxlasın. Kimin üçün ifa edirsiniz? Fərq eləmir, hər kəs öz ürəyində birini yaraşdırır. Eləsə gəl tamaşaçılarımıza, ekran qarşısında oturan gözəllərimiz üçün. Ətmən, bunun da sözləri Əli Şahiddəndir, Təbrizdəndir, musiqisi də Mehdi Fəhimi, yenə Təbrizdəndir. Sağ olun, var olun. Thank you.
yaşamaz can gedəcənlər Bütün aləm dəyilişsa Ayıranmaz səni məndən Ayrı düşməz ruh bədəndən Yaşamaz can gedəcənlər Bütün aləm dəyilişsa Şükür olan səndə mənə var sən axı Mənə sən çox yaraşırsan gözəlim Ruhuma sən dolaşırsan gözəlim Yaraşırsan, yaraşırsan mənə sən Mənim üçün yaşayırsan hələ sən Mənə sən çox yaraşırsan gözəlim Ruhuma sən dolaşırsan gözəlim Yaraşırsan, yaraşırsan mənə sən Mənim üçün yaşayırsan Sevgilə yaşatın Qəlbimdən sən gəmi attın Şeytan ayrı sala bilməz Ona əvvəldən aşattın Mən sevgilə yaşatın Qəlbimdən sən gəmi attın Şeytan ayrı sala bilməz Ona əvvəldən aşattın Yaşadırsan gözəlim gündə məni Dünyada kimdir bizim tək yaraşa Günü gündən də bətər eşki doşa Səni mən çox sevirəm səndə məni Yaşadırsan gözəlim gündə məni Mənə sən çox yaraşırsan gözəlim Ruhuma sən dolaşıbsan gözəlim Yaraşırsan, yaraşırsan mənə sən Mənim üçün yaşayırsan hələ sən Mənə sən çox Yaraşırsan gözəlim ruhuma sən dolaşıbsan gözəlim yaraşırsan yaraşırsan mənə sən mənim üçün yaşayırsan hələ sən mənə sən çox yaraşırsan gözəlim ruhuma sən dolaşıbsan gözəlim yaraşırsan yaraşırsan mənə sən mənim üçün yaşayırsan hələ sən Təşəkkürlər, təşəkkürlər Əli, buyurun, əyləşin. Bax, Coşqun, hər dəfə biz danışanda nəsə söz deyirsən sən oradan, düzdürmü? İndi bax, Əli ifa elədi. Əlinin səsi hansı müğənninin səsinə bənziyir? Azərbaycanda sevilən müğənnilərindən birinin səsinə bənziyir. Əlinin zil səsi, kifayət qədər zil səsi var. Yox, kimi, hansı müğənninin səsinə bənzədi? Tazirin təbii çox şarlığı ola bilər, amma... Məncə, indi mən deyim, Nadir Bayramlının səsinə daha çox bənziyir. Mən Nadirə çox qulaq asmışam, Sayqa xanım. Yəni, Nadirin mahnılarını oxuyanda, yəni, kopi oxuyuram. Amma bunlar öz mahnımsa deyə, biraz Nadirin o teknikalarından olmayıb. Amma Nadiri istər-istəməz səs temalarımız oxşuyur. Ümumiyyətlə, biz hamımız bəhərlənmişik, Nadir müəllim. Həlbəttə. Nadir çox gözəl sənətkarımız, gözəl insandır. İstidici, ağrı kəsici plastırlardan danışmaq istəyirəm. Bu Artex adlanır. Əgər onurğa, hər hansı bir qırıq, hər hansı bir ağrı varsa, bax, bunu həmin ağrı olan yerə yerləşdirilir, yəni yapışdırılır. Və 12 saat ərzində bu orada öz işini görür. 12 saat. Və bütün ağrılardan qurtarmaq mümkündür. Plaster da ona görə adı plaster, ağrı kəsici plaster qoyublar ki, sadəcə olaraq yan hissələr yapışdırılsın deyə. Bunu da bütün apteklərin hər birindən əldə eləmək olar. Oynaqlarda ağrı.
şişkinlik, hərəkət məhdudiyyəti insanın həyat keyfiyyətini pozur. Bu problemləri aradan qaldırmaqdan ötürü artıq Artex ağrı kəsici plasterları sizin xidmətinizdədir. Artex plasterının unikal komponentləri 43 dərəcəyə də isinərək oynaqların qan dövranını yaxşılaşdırır, infraqırmızı şualara çevrilərək zədələnmiş toxunmaya keçib bərpasını sürətləndirir və fiziyoloji pozğunluqların aradan qaldırılmasını təmin edir. Artex, ağrısız hərəkət. Apteklərdən soruşun. Oğlanlar və qızlar, xəbəriniz var, Düyməcik Uşaq Jurnalı görüşünüzə gəlir. Burada siz əlifbanı, saymağı, ingilis və rus dillərini öyrənəcəksiniz. 60 səhifəlik jurnalın hər sayında ibrətli nağıl, şən tapşırıqlar, ölkələrə səyahət, planetlərlə tanışlıq, heyvanlar və bitkilər barədə məlumatlar, analara məsləhət, texnoloji yeniliklər də var. Düyməcik oxuyu, jurnalın içində 16 səhifə rəngləmə, çoxlu hədiyə kuponları da var. Əsl İtalyan məişət avadanlığına sahib olmaq istəyirsinizsə, Bompani mağazasına üz tutun. Rəngarəng və retro stilli soyuducular, super dizayna malik qaz plitələri, əsl İtalyan sobaları, sürətli yumaya malik paltar yuyan maşınlar, paslanmayan polad kranlar, əsl İtalyan moykaları. Bütün bunlar yalnız Bompani-də. Hər gün eyni xəbər saytlarına daxil olmaqdan bezmisiniz? Yazılan yanlış xəbərlər sizi məyus edir? O zaman sizi ən son xəbərlərin tək ünvanı olan Azmedia Az saytına dəvət edirik. Siyasətdən şou biznesə, müharibədən cinayətə, sağlamlıqdan texnologiyaya, idmandan valyutaya, məlumatlanmaq istədiyiniz hər bir mövzuda sizə kömək edə biləcək tək sayt. Bugün çox şeylərdən danışdıq da, hissə-hissə. Ən çox da, belə deyək, mahnılardan, mahnıların yazılmasından və yaxud da ki, onlara olan o qayğıdan. Çünki hər bir müğənni deyir ki, mahnım mənim övladımdır. Baxmayaraq ki, mahnını öncə, ondan öncə, yəni ifadan öncəsi, bunun bəstəkarı var, şairi var, aranjmançısı var və sonda. Bəlkə də bilmirəm, bəlkə doğrudan da mahnı bəstəkarla şairin övladıdır, amma onu yaşadan müğənnidir. Bu da ola bilər. Çünki belə olmasaydı, nəsildən nəsilə, əsrlərdən əsrlə mahnılar gəlib çatmazdı. Elə deyilmi? Və bugünkü günü nəbzi tutmaq üçün ifa olunan mahnılar çoxdur. Amma mədəniyyət, musiqi tarixində qalan mahnılarımız çox azdır. Azlıq təşkil edir. Mən bilirəm ki, siz gündəlik, gündəmi tutmaq üçün olan mahnılardan istifadə etmirsiniz, oxumursunuz. Bəlkə də buna görə də sizi belə də yetərincə çox tanınmırsınız. Amma elə mahnılar ifa edirsiniz ki, o musiqi tarixində qala biləcək mahnılardır. İstəyərdim onlardan birini ifa edəsiniz. İndi hal-hazırda ifa edəcəyim mahnı türk mahnısıdır. Türk mahnısı ifa edir. Niyə? Niyə türk mahnısı ifa edirsiniz? Bilmiyorum. Axı sizin yetərincə bizi Azərbaycan mahnıları, yəni bu bizim mahnılar var, bəstəkar mahnılarına söhbət gedir. Sayqa xanım, olar mən bir arada bir söz deyəm. Elə sizin sözünüzə qüvvət. Aynur xanım, mən birinci dəfə dinləyirəm. Yəni söz yox, gözəl oxuyandılar, gözəl musiqi. Bizdə bir dənə mahnı oldu, səni deyirlər. Bilmirəm, mən axı niyə gərək belə olur, valla. Mahnı deyə, bilirsiniz, mahnı deyə. Demirik mahnı deyə. Bəli, da o mahnı deyə ki, durasan onu İranda, kulla Azərbaycan indi səni deyirlər. Dəhal ki, o cür də deyə biz gərək Aynur xanım oxuduğu mahnılarımızdan. İndi onlara çox önəm verə. Onlar görsədirlər, cəmaat tanına, ta cəmaatın zevqi dəyişilə. Yoxdur, mən təəssüf edirəm, çox mahnılar. Mən də hər verilişdə, hər proqramımızda deyirik bunu. Amma yəni ki, hər halda dama-dama göl olur. Hər birimiz bir dəfə dediyi zaman, hər birimiz bir dəfə doğrudan da yaxşı bir şeylər ifa etdiyimiz zaman, yəqin ki, sonucda bu göl əmələ gələcək. Amma elə isə mən səni çox sıxma boğmaya salmaq istəmirəm. Ürəyin nə istəyir onu ifa elə? Mən bilirəm ki, nə ifa eləsən də peşəkarcasına ifa edəcəksən. Mən və Özbəyin repertuarından duman mahnısıdır. Buyur əzizim.
Teşekkürler, teşekkürler. Çok sağ olun. Sen yaman sataşırsan, ben sana gel. Ha? Ben yaman sataşırsan. Ben sana sataşırsan. Ben olmasaydım sen. Ben sus demirəm. Ben olmasaydım sen. Yani ki, bak, mesela, tutaq ki, ben silah aparıcıyam, telejurnalistim. İndi kənarda ola bilir ki, hə, indi biz hər birimiz dedi ya, öz sevdiyimiz işimizdən əlavə, başqa, məsələn, qazanc gerikmi, ya başqa işte fəaliyyətlər olur. Məsələn, tutaq ki, hansısa toyların aparıcısı kimi işləyirəm və yaxud da prodüser kimi layihə eləyirəm. Amma bax, maşallah, bu işdə sən də məndən geri qalmırsan. Yəni. Çünki model kimi şəkillər çəkdirirsən, düzdürmü, fotosesiyalar, planlar, podiumlar, bir saniyədə imkan verirəm, nə olar, mən sual vermək istəyirəm. İcazə verirsən, verilişimizin sonuna qədər dözmüşəm sənə, indi sual vermək istəyirəm. Mən dözmüşəm. Aha, sən mənə, mən sənə, kim ki mən dözmüşəm. Amma model kimi fəaliyyət göstərdin, bunu aydındır, müğəni kimi də fəaliyyət göstərdin, bu da aydındır, amma sən sakitləşmə. İndi də bəlkə bu əməliyyatlar filanlar hamısı filmə görədir? Yox, seriala görə. Biz bu yaxınlarda bəli, böyük... Çünki elə ARB-də bir yeni bir serial başlayır. Son ümid serialı. Serialın baş qəhrəmanı və layihə rəhbəri mən özüməm. Serial mafiya aləmindən söhbət açır. Sən hara mafiya ara, neymişsən? Və mən serialda... Sonra deyirsən ki, dedikodular sən gibi. Həlbəttə bu dedikodular sən gibiyəcək. Axı bu elə mafiya ilə əlaqədə söhbət təzə bitmişdi həyatında. Mən serialda mafiya başçısı rolunu canlandırıram. Yəni, böyük bir mafiya başçısı. Təcrübən var mı? Apa. Yox, təcrübəm yoxdur. Sadəcə olaraq o rolu niyə istədiyim kimi canlandıra bilirəm? Hətta rejissor belə məndən razıdır ki, bir dublə obrazı alırıq səndən. Çünki mənim xarakterimdə əzilib büzülmək yoxdur. Mən o qədər, rusların bir söz var, derski. O xarakter mənim içimdə var deyə, o obrazı mən qəşən canlandıram. Ona görə də rejissor mənə o obrazı təklif edən kimi mən dedim ki, bəli, bu mənim rolumdur. İndi, bax, nəyə görə deyirəm? Dedim, yəni mən düşündüm də, hər bir məni dinləyən, bu dəqiqə dinləyən hər bir jurnalist belə düşünəcək ki, bəlkə bu mafiyyə ilə ki, sənin bu aləmdəydi ya bir-birinə ya. Ortalıq. Bəlkə oradan təcrübə toplamışsan, indi o təcrübəni serialda təqdim eləmək istəyirsən. Yox, insan haqqında çox şayə gəzər. Məllimin planın olardı bəlkə. İnsan haqqında çox şayə gəzər. Yəni, hər deyilən söz gerçək olsaydı, onda nə dərdimiz olardı? Yaxşı, mən səndən razı. Elə isə mən sizin hər birinizə təşəkkür eləmək istəyirəm. Çox sağ olun, minnətdaram, gəldiniz. İndi nə dərəcədə söhbətlər, filanlar öz yerində və məlumatlar hamısı öz yerində. Və təşəkkürəm, Aynur xanım, sizə təşəkkür edirəm. Çox gözəl ifaya görə. Həqiqətən də mən sizi, ifanızı ilk dəfə idi dinlədim və çox da məmnun oldum. Çox məmnun oldum. Mən elə gəlir ki, tamaşaçılarımızın hər biri məmnun oldu. Eləcə də Əli sizin. Əlbəttə ki, sizin və əlbəttə ki. Sən şəkillərindən məmnun olurlar kifayətdir. Əli bizim səsindən də məmnun olsunlar. Amma bütün bunlarla yanaşı mənim təşəkkürlərim bir də Eney Optika var. Eney Optik. Nəinki optik eynəklər, eyni zamanda gün eynəklərini də təqdim edir. Orada istədiyiniz eynəkləri əldə edə bilərsiniz. Elə Eney Optik yazsaz, Instagram səhifəsində bütün eynəklər hamısı çıxacaq və istədiyiniz eynəyi bəyənə bilərsiniz. Və bir də təbii ki, geyimimə görə Nərgiz Butikə. Nərgiz Butik bugünlərdə mənə çox gözəl bir qiyim verdi və bu qiyimi mən onu da qeyd edəyim ki, Əhmədli filialından mənə təqdim olunmuşdu. Əhmədli və Nərmanov filiallarında istənilən ölçülər, istənilən yaşda olan xanımlara qiyimlər, aksesuarlar hamısı Nərgiz Butikdə. Təşəkkürlər Nərgiz Butik. Və təşəkkürlər Qərb Azərbaycan, Coşqun, sənin tüm bu kollektivinə təşəkkür edirəm. Təşəkkürlər deyirəm hər birinizə və inşallah növbəti proqramımızda görüşərik sizinlə. Təbii ki, buyurun, buyurun, buyurun. Ümumən hamımızdan təşəkkür edirəm. Bir də birlikdə insanlar var səhnə arxasında. Çox mehriban. Çox gözəl insanlardır. Kimi deyirsiniz? Hamısın deyirəm, fərq eləm, hamısın. Məni deyirlər. Hamısın deyirəm, çox hürmət eləyirlər. Onları deyirlər. Hamısın səhnədə olanlar. Təşəkkür edirəm, bir də Niyazi müəllimdən çox təşəkkür edirəm. Niyazi, bir də salam, Niyazi müəllim biz də salamlayırıq. Azərbaycanda mənim zəhmətimi çox təşəkkür edirik. Çox sağ olsun. Və onu da deyim ki, inşallah yaxın müddətdə yeni mahnıların, ekskluziv mahnılarla bunun AFAQ-a aidiyyatı yoxdur. Çünki AFAQ ekskluziv görünüşlə gələcək. Ekskluziv görünüşlə növbə
qiymətli verilişlərin birində yenidən sizi gözləyəcəm. Buyur, Rafaq. Buyur, Əzim. Oynaqlarda ağrı, şişkinlik, hərəkət məhdudiyyəti insanın həyat keyfiyyətini pozur. Bu problemləri aradan qaldırmaqdan ötürü artıq Artex ağrı kəsici plasterları sizin xidmətinizdədir. Artex plasterının unikal komponentləri 43 dərəcəyə də isinərək oynaqların qan dövranını yaxşılaşdırır, infraqırmızı şualara çevrilərək zədələnmiş toxunmaya keçib bərpasını sürətləndirir və fiziyoloji pozğunluqların aradan qaldırılmasını təmin edir. Artex – ağrısız hərəkət. Apteklərdən soruşun. Oğlanlar və qızlar, xəbəriniz var, Düyməci Uşaq Jurnalı görüşünüzə gəlir. Burada siz əlifbanı, saymağı, ingilis və rus dillərini öyrənəcəksiniz. 60 səhifəlik jurnalın hər sayında ibrətli nağıl, şən tapşırıqlar, ölkələrə səyahət, planetlərlə tanışlıq, heyvanlar və bitkilər barədə məlumatlar, analara məsləhət, texnoloji yeniliklər də var. Düyməci oxuyub, jurnalın içində 16 səhifə rəngləmə, çoxlu hədiyə kuponları da var. Pomponi şirkəti məişət və mətbəx texnikası üzrə ən yüksək səviyyəli ixtisaslaşmış Avropa istehsalçılarından biridir. Bizim istehsal sahəmiz İtaliyanın Madera şəhərində yerləşir. Şirkət məişət və mətbəx avadanlıqlarının istehsalı sahəsində 50 ildən artıq ənənəyə və çox illik təcrübəyə, başqa sözlə, məişət və mətbəx texnikasının istehsalında konsolidasiya imkanlarına və ənənələrinə malikdir. Ünvan: Həsən bəy Zərdabi küçəsi 138, telefon 012 480 1313 07 75554151. Hər birimiz gündəlik olaraq saytlara daxil olur, orada dünyada və ölkədə nələr baş verdiyini öyrənməyə çalışır. Əlbəttə ki, bu məlumatların içərisində yalan informasiyalar az olmur. Məhz buna görə də doğru məlumatları əldə etməyin yeganə yolu azmedia.az saytıdır. Qaynar xəbərlərin təhrif olunmadan və bütün sahələrə aid ən son xəbərlər azmedia.az saytından oxuya bilərsiniz. Bu səbəbdən bizim də seçimimiz azmedia.az saytıdır. Sayqa ilə verilişinin media təşkilatçısı azmedia.az saytı. Andromed Klinikası yüksək ixtisaslı həkimlərin və müasir standartlara cavab verən laboratoriyaların tək ünvanıdır. İlk gündən pasientlərin rəğbətini qazanmış və güvən yerinə çevrilmiş ünvan Andromed Klinikası. Andromed Klinikasının peşəkar həkimləri daima sağlamlığınızın keşiyindədir. Andromed Klinikası Mərdəkan qəsəbəsi və Bakıxanovda mərkəzləri var. Bu klinikaya ay ərzində ən azı 20-yə yaxın xarici ölkələrdən xəstələr müraciət edir. Klinikanın baş həkimi 28 illik iş təcrübəsi olan, xarici konfranslarda iştirak edən dərəcəli həkim, androloq, dermatovenerolog Cəfər Quliyev Mirzəli Andromed Tibb Mərkəzinin təsisçisidir. Gecelerim.
yüreğimde. Sayğı ilə verilişini İngorok adına Yüksək Texnologiyalı Universitet Klinikası, Artex Plasterları, Bompani Məişət Avadanlıqları, Güvən Taksi, Andromed Klinikası, Düyməci Jurnalı və Azmedia Az saytının sponsorluğu ilə izlədiniz.